Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hə, davam edirik qaldığımız yerdə. Bu yekə amıxı. Aha, yenə nə vaxt atmaq lazımdır. Davay, at. Bində at. Bində, aşağıda sağda görürsünüz, küncdə ox işarəsi var. Xiyarsan, nağarsan amıx. Bu izə gəl. Oy, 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 oy. Oy, oy. Aha, qaçmaq üçün shift-i basılı saxla. Aha, yaxş. Uşağa bax. Aha, bunu ağarmaq lazımdır da. Oy, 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 oy. At. Birin də, birin də. Ha, bu götürməmişəm şeyi, ha, baltanı. Deyirəm də, döyüşün ortasında balta yaddan çıxacaq. Xiyara bax. Oy. Oy, oy. Ha. Oh, wow. Ya, uyş, sənin ağzını öpüm. Qoy, qoy, davay, döşə. Döşə ona, məzahir. Yazıq uşaq öldü ala. Mən öldüm, ay uşaq cəhənnəm. Qəşək, qəşək təsərrüfatından qoy onun. Gəl bura, gözlə, gözlə. Bu bir, qaytar. Bu iki, qaytar. Qoy, qaytar. Düz başından. Düz başından. Oy, aha. Aha. Bu altta nə yazır? Deyid alemdar. Ay, yox, Cape Mother. Cape Mother nədala? Aha, uşağı... uşağı istifadə edir ki, yayındırsın fikrini. Özümüz də döşürük. Oy, aa, başım ağrıdı. Nə tər qoydusa öz başım ağrıdı. Ata, hazıram. Hazırsan döşə. Bu bir, iki, üç. Mənə maraqlıdır bu. Qəşək. Anqırma, ağzını niyə bura vurdu. Aha, Nix'da nədir? Aha. Davay, fikrini yayındır. Atam bunu döysün. Yazıq uşaq. Anan ölsün. Öldü bala. Bağışda. Oy! Yox! Belə eləmək olmaz. Yox. El eləmə. Döşə. Nista zad nə dala? Yox! Hə, so, gəl bura. Orta düymə. Qəşək, döşə, döşə Kratos. Döşə, döşə Kratos, döşə. Uff. Uff. Əslində daha böyük bir şey gözləyirdim. Xiyara bax, amıq nə qarsan. Köpə olur, sakitləş. Mən sənin səndən qorxmuram. Hədi, yaxşı da bildik qorxmursan. Ay, mənə qorxulu deyilsən. Ay, abala, gözlə, ay, mənə bax. Oğul, mənə bax, oğul. Sakitləş. Yavaş, oğul, tələsmə. Tələsmə, zaur. Biz bacardıq. Amma sən hazır deyilsən. Yəni də qiç kimi şeyin üstünə tutulmuşsan. Niyə bəs? Mən tapdım maralı. Mən sənə sübut elədim. Niyə hazır deyiləm? Biz evə gedirik. Mən çoxdan düşə ağrımırdım.
və bazaracam. Sən hazır deyilsən. Sənin vaksinin yoxdur. Gedək. Mən hazıram. Soxçı və. Deyil, ağzını yum deyil, yəni soxçına. Bu nədir yerdə? Aha, T nədir bizdə? T düyməsi. Aha. T düyməsi bizə, aha, silah. Silahın gücü 5. Fuflo silah tələ ki. Silahın babu taxtasını dəyişə bilirik. Qəşək. 2 dənə də gücləndirici qoya bilirik. Yaxşı, bu nədir? Bu bizim... Aha, bu bizim Spartalı şeydə. Aha. Belə rənglər də seçə bilirik. Uydana qəşəkdə bu. Biz hal-hazırda bunu seçirik. Bunu arvadı buna hədiyə eləyib. Orada yuxarıda yazıb. Bu Valqala nə bilim nə. Bu yox, bu daha qəşəngdir. Mənə bu xoş gəldi nəsə. Özə mavidir. Yəni daha belə fərqli rəngdir. Aha, paltarını da dəyişə bilirik. 8 güc, 4 qoruma, burada 3 qoruma. Oy, nə qəşəngdir bu. Aha, burada deyir ki, gücləndirməyə yer var. Yaxşı, gücləndirməyə yer var, amma gücləndirmənin özü yoxdur. Görürsünüz, burada boşdur. Aa, var. Var. Sözümü geri alın, burada işarə var. Qəşəng, görürsünüz, mənə achievement da verdi, nailiyyət verdi. Yaxşı, bir dənə bunu qoydum. Qəşəng, heç bilmirdim. Bu nədir? Aa, bu yəqin ki, ön sifariş olunduğuna görə oyun bu bunları veribdi orada. Ölümün, nə bilim, ölüm nə bilim nə idi bu? Qəşəng bir şeydir, öz aramızdır. Bu da Kratosun arvadından xatirə. Aha, bu talismandır, bəzək. Bu nədir? Zirək. Ah, küçüyünün paltarı da var. Aha, Atrey düşmanları boğa bilir də bu arada. Bacardıq ancaq o da. Aha, demək bunları qaldıra bilirik. Yaxın döyüş, uzaq döyüş. Aha, bizim... Ha, bu avtomatik açılır yoxsa? Yaxşı. Aa, bizim belə qəşək güclərimiz varmış ki, Allah, mənim xəbərim yoxdur. Yaxşı, yaxşı. Deməli, xeyli güclərimiz var. Bax, məsəl üçün, bunu atırətd elə. Məsəl üçün, bax, belə... Niyə? Niyə işləmir? Nəysə, alınmadı. İçimdə qaldı. Bura nədir? Getdik. Davay. Hoppan. Getdik. Bu nədir? Bunu zapas eləmək olmur. Heyf. Nə gördün, ha? Aha, deməli, rəqibi keyləşdirə bilərik. Keyləşdirmək üçün bu altdakı bu şqaladır. Keyləşdirilmiş vəziyyətdə olanda rəqibi götür şeylə. Aba, bu belə bir şeylə olur. Qəşək! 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 Əvvəlki oyunda belə şeylər eləmək olurdu. Hətta... Qəşək, altdakı şqalada olanda biz belə bir şey eləyə bilirik. Dostum, niyə eləmirsən? Elə də amıq. Yayın yanda rəqib var, yəni. Aha, demək hamısını eləmək olmur. Və hansısa bir şərtə saxlamaq lazımdır. Yaxşı, hələ ki, bilmirəm hansı şərtdə olur, hansı şərtdə... Daha doğrusu, hansı şərtdə istifadə eləmək olur, hansında yox. Aha, orada, bura nədir belə? Gizli notaq. Qapıları heç açamırsan. Saxçı və. Aha, oranı açmaq üçün deməli nəsə xüsusi bir açar lazımdır. Qəşək, cam da var. Yaxşı, sual onu necə açaq. Nəysə, görək sonranın işidir. Gəl, buradan çıxaq. Aha. Nə qəşək çiçəklər var, ala burada.
Maraqlıdır. Qəşək. Parçaladıq. Buna bax, qıza da bilir. Yaxşı. Hələ ki rəqiblər təkdir. Bir dənə budur, bir də o yekə xiyar. Hansı ki yarım saat dalaşdıq. Yarım saat demədim də, 2 dəqiqə dalaşdıq. Abartmayım. Oho, o nədir deyir? Aha, mən bununla dalaşa bilmirəm. Bunu ona görə atmaq lazımdır. Mən əllə dalaşmalıyam bununla, bax belə. Aha, deyir bəzi rəqiblər Leviathan tərəfindən döyülə bilmir. Bunun belə təsarifatından təpik qoyaq, dura bilməsin. Vso. Mən demişdim da, meşə dəyişib. Mən isə demişdim, sox içinə. İlin atası. Bu nədir? Ah. Hələ ki alışmamışam, açığı deyim bu baltanı atıb tutmağa. İşarələnmiş ağaclar. İşarələnmiş ağaclar nədir? Yox, elə bildim qırmaq olur ağacı. Niyə həmən troll? Deyir ki, o nə idi? O yekə alov troll. Troll dediyimiz o bayaq buynuzlu öldür deyə. Bax, oydu. Niyə o burada? Niyə draugurlar buradadır? Niyə o buz məxluqu buradadır falan? Hadi deyir ki, sox çıvədə. Nə qədəm danışsan, hə? Mən qoz adamam. Mən olmaz. O boyda əziyyət çəkmək. Yaxşı, elə demədi. Dedi, niyə bu boyda şeylər baş verir? O da deyir, elə bilmirəm, sox çıvədə. Gedək görə evdə nə var, nə yox. Ged evə, Kratos nə də la, oğul. Arvadın külündən götürür. Nə yaman qocaldın sən, Kratos. Prosta külü yığdı. Yəqin xatirə kimi. Ya da ki, bəzi ölkələrdə adət var, külü götürürlər və havaya atırlar. Hansısa bir yerdə, məsəl üçün, hansısa bir müqəddəs yerdə və ya, nə bilim, ölü adamın istədiyi bir yerdə. Adam var, deyir, məsələn, gedmə, okeana külümü tök. Qəribə evləri var. Hə... Adil deyildir, heç ədalətli deyildir. Nə ədalətli deyil, hə? O heç nə başa düşmür. Nə deyin sənə? Sən özündə deyildin. O, bizi öldürmək istəyirdi, sən də əsəbləşsən döyüşdə. Əsəbi, əgər əsəbi idarə eləsən, döyüşdə silah olar. Amma sən onu bacarmırsan. Deyil, çoxdan da xəstə ağrımırdım. Mən öncə yaxşıyam. Uşağın nəsə xəstəliyi var, belə çıxır. Yaxşı deyir, davay. Mən sən vurum. Hə, yoxla. Ay, nə var sənə? Davay yenə. Mənim atam belə edirdi uşaq vaxtı. Yavaş, bir də vur. Zəif, bir də. Yenə. Bir də. Xiyar sənə sən. Düz yerdən ətər yıxıldın. Sənin əsəbin sənin gözlərini kör eləyir. İrəlidə ağır yolumuz var. Və sən, Atrey, ona hazır deyilsin. Bu nədir? Sox çıvərə. Ona dala. Çıx çölə.
Gizlənməyə mənası yoxdur. İndən sonra. İndən sonra. Hə, sən haqqında artıq hər şeyi bilirəm. Hə, və bilirəm ki, sən kimsən onlara. Oğul. Padvala gir. Sən isə qadağan eləmişdin ora girməyi. Şimdi nə istəyir? Hə, davay, sox çivət, gir yeri çeyin altına. Mə prosto salıma cavab ver və qan tökməyək. Kimsə nəsən? Azından qapını döyürmədəni şəkildə. Nə qəşək tatular var, hə? Hə, mən elə bilirdim, hə. Mən elə bilirdim, sən daha böyüksən. Amma görünür ki, həmən kisən. Çox uzağı gəlib çıxmışsan, hə? Nə istəyirsən? Cavabını bilirsən, sən niyə nə soruşsan? Sən mənə səhv salmışsan kimdənsə. Лучше уходи. Яхшы олар ки гедесен. Надо же. Я-то думал, что вы все из себя такие высшие существа. А, мен дә беләрдем ки сез бу юха, белә дим, юхары табага варлыклары амыз. Нә белем, нәсенә. Нәсе бу бизе адландырды, қорқак. Я, бас. Илишмә, брат. Сәбә сәф эдирсән илишмәклә. Hə, təbii ki, nahaq yerə ilişmirəm deyə. Rədd ol evimdən. Doma. Bunun üçün deyərək öldürməlisən məni. Xiyarsan əsən. Davaya, dalaşmağa niyə gəlmirsən? Hop. Ax, xəbərdarıq eləmişdim. Nəhayət ki, xiyarsan əsən, dalaşmağa gəlib bu. Ты не послушал. Сан кулак асман. Йок, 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 йок. Йок, işlər belə getmir. Getməyəcək. Uşaqlar, arada çaşdırıram. Ona görə sözbəsöz tərcümə eləməsəm də məna oy bilə. Mənasını tərcümə eləməyə çalışıram. Uf. Sən kimsən, hə, belə? Necə də acımasız, məyus quluq. Nə? Davay! Bu nə təpik dalan? Faydası olmayacaq deyə. Oy. Oy. Qəşək! Avtomatik elədim onu. Vaxtında tutuzdursam, amma belə bir şey eləmək olur. Ayda. Alışmamışam. Açığı deyim, alışmamışam. Slasherlarda oynamışam. Vur da, tut da bu poxu. Ah, baltamız gəldi. Ah. Səs, deyir, şey eləmişsən, əziz. Nəysə. O bilə, nə vardı, nə? Nəysə, nəysə. Yaxşı olar, uşaqlar, yaxşı olar. Döyüşməyi öyrənək. Döyüşməyi öyrənək, yaxşı olar. Əsas odur ki, danışmayayım. Danışsam, çünki bilirəm ki, bizi öldürəcəklər. Oy. Oy, böyrək getdi. Bu da 100% tanrıdır. Ya yarı tanrı, ya nə bilim nəsə bir şeydir. Nə bilmək istədiyimi denən və ağrı gedəcək. Prosta, i vso. Niyə burada iki kravat var? Aha. Evimdən rədd ol. O, qəşək, wrestling. Uf, böyrək getdi yenə. Əsəb elədim. Alt. Nə qəşək deyə dalar. Nəsə, evi pox elədilər də var ki. Kimi gizlədi sən?
Sənin ananı. Sən sən yavaşsan və qocasan. Bura gəlməzdin gərək Midgarda. Davay, bir də. Çox danışırsan. Ой, nə pisləy dalar. Danışmaq istəmirsən? Yaxşı, evdə gizlətdiyin yəqin danışmaq istəyəcək. Ha, vəsio, əsəb oldum. Gəl bura görüm, indi sənin ananı ağladacam, gəl bura. Bir. Ağacı götür, sox 5-ci nöqtəsinə. Ə, yox, o tərəfdən yox. Kim var orada? Kimi gizlədirsən məndən? İndi öyrənəcəyik. Dedim də sənin ananı gizlədirəm orada. Gəl bura göstərim. Baba buydu, baba buydu. Bax, baba yoxlamaq istədiyim baba buydu. Baba buna bak, gönə qəşət. Yax kimi gedir. Şak. Pox kimi uçur, yax kimi gedir. Qəşək. Ha, vəsio. Qutardı əsəb rejimimiz. Qəşək, yenə deyir darıxdırıcısan. Gözlə, sənə mən əyləndirəcəm. Qəşək. Ala kayf tutur, bu dalavadan. Mazaxistdir, nədir bu? Əkş, alay, sənin kimi bir sən içindən Yunan tanrısını öldürmüşük. Bu arada, spoiler olmaz desəm, amma Zevsi də öldürür, səhv eləmirəm, axırda Kratos. Hə, düzdür, öldürür Zevsi də. Yəni, öz atasını. Zevsin oğludur. Birinci bölümdə demişdim. Nə oldu, ala? Materikin yarısı çöktü. Yo, yerin altından getdi bu. 100%. Mən vurdum, bu da yerin altından belə getdi. Çıxacaq bu dəqiqə, 100%. Hara gedirik bəs? Ha, bu tərəfə gedək. Evimizə tərəf. Nəsə, biz qocayıq, biz yavaşıq, orasını düz deyir. Çünki artıq gör, neçə il keçib. Əslində, bilmirəm, neçə il keçib. Oy. Üzə geçsən. Nə var? O, gədə, oy. O, gədə cavandı, biz qocada, görmürsün. Üzdə görünür onsuz da. Odin məni bura göndərəndə, mənə sadəcə həqiqət lazım idi. Amma indi gərək qürurun başına bəla açacaq da var şimdi. Davay, bütün var gücünlə vur. Sən qocasan və tezliklə yorulasın deyir. Amma ölməmişdən əvvəl bil ki, mən heç nə hiss eləmirəm. A, bu gədə yadıma düşdü. Bu gədə heç nə hiss eləmir. Ona görə də baş xarab. Yəni, döyürsən ağrı hiss eləmir, heç nə hiss eləmir, kədər hiss eləmir, heç bir emosiya hiss eləmir. Amma onun qarşılığında bir dənə sirri var, hansı ki, indi spoiler eləməyəcəm. Uyda, qan və torpaq içindəyi. Sən özün görmüşdün, sən mənə heç bir zərəv verə bilmirsən. Heç nə zərəv verə bilmir. Bu döyüş mənasızdır, sənin rəqabətin kimi, yəni qarşı durman kimi. Təxşə bunsuz da həll eləyə bilərdik, damıq. Tökülə baxa. Sən yazıqsan. Sən qalib gələ bilməyəsən. Mən heç nə hiss eləmirəm, amma sən hər şey hiss eləyirsən. Amma yenə də pes eləmirsən. Of. Mən ki, qardaşım deyiləm. Mənə lazım olan şey desən, çox... Ha, başqa yox, hər şey başqa cür bitə bilərdi. Amma yox deyil. Davay, bitirək bunu. Bitirək deyirsən, bitirək. Nəysə. Aha, mən alış... Oy, haradasan? Ay, oy. Görməmişdim səni. Nəysə, arada gic-gic səhvlər eləyə bilərəm. Ümid edirəm ki, çox...
qınamazsınız məni. Oy, vaxtında tutanmadım zirək. Tutsam belə çox tutun, çünki biz zirəklik söhbət deyil burada. Haradasan xiyar? Aha, belə şeylər eləmə də. Oy, oy, al sənə. Ay, bu nə Foxstar'da göstərsən, kişi kimi döyüşlər, düz döyüş. Çıxar silahını, ya məni kimi, baltadan zatdan. Aha, düz mən durduğum yerə vurdu ya. Nə istəyəsən burada öldük. Çünki çatdıramıram xiyarı. Qəşək. Aha, az qalıb, bir dəfəndə belə tutuzdursaq buna. Aha. Qəşək, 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 az qalıb. Bir yazıqsan, yazıq dədəndir. Oy, yazıq həqiqətən dədəndir, çünki sən dədənin arxanca digərəcəm hələ gözləsən. Yoruldu mu konkret? Yəni oyuncu, yəni Kratos yoruldu da konkret. Aha. Ox, nə geldi. Bəs nəcə bunun qolu zadı qopmur? Bəlkə qolu zadı qopur, bir onu yoxla da Kratos. Sanki sən ki xoşlayırdın ayaq qoparmağı, qolu qoparmağı. Boğanda öləcək. Məncə ölməz. Məncə ölməyəcək. Xatırlamıram açığı nə olur. Mən ki fikirləşirdim ki, mən ümid edirdim ki gördüyüm, tanıdığım adamlar arasından sən mənə nəyisə hiss elətdirəsən. Ha, aşk yaşamaq istəyirdin amıq. Ha. Al. Di get. Başını kəsmək lazım idi onun. Başını, qolunu, nə bilim, tikə-tikə eləyib dünyanın dörd yerini atmaq lazım idi. Yoxsa ölən pox deyil o. Yəni məncə hamı başa düşür də ki, o ölən Sibil deyil. Aha. Kim idi o? O məni bir tanıyırdı. Mənim keçmişimi bilirdimi? Necə məni tapdılar, neçə il sonra? Kimlər ala səni axtarırlar? Maraqlıdır. Mən elə bilirdim təsadüfən tapdılar, ya yerini bilirdilər vəbşə. Fey. Fey. Nə eləyim? Fey arvadın adıdır. Bizim oğlumuz hazır deyil. Sənin külünü dağın başına qaldırmağa. Ha, dağın başına qaldırmalıydıq külünü. Yadıma düşdü, bəli. Və oğlu qaldırmalıydı. Ha, canı doldu. Can nə tər elədin amıq elə? Və mən də. Ha, sən... Mən bilmirəm, sənsiz bunu necə eləyim. Prosta çıxırsan, eləyirsən dağın başına. Ayda, girəcək ki, evdədir gədə. 100%. Ya, yox. Ümid eləyirəm ki, yox. Yazığım gəldi Kratosa. Kratos, sən ki, belə deyildin. Burada gözləmək olmaz. Oğul. Nə tərsiz? Yaxşıyıq, sağ ol, sən nə tərsən? Hə, mən düşünürdüm, hər şey yaxşıdır. Sən atam, bilsən nələrdən keçib? Yaxşıdır, davay, gəl. Getdik. Yola hazırlaş, biz gedirik. Biz gedirik Xızı dağlarına. Nə tərik dağlar? Mahnı yadımdan çıxdı. Ha, vso, nə qaldı 5-dən 3-dən? Səbut elə mənə. Səbut eləyəcəm, deyir. Eləməyənin. Bu uşağa qarşı heç simpatiyam yaranmır da.
oyunun hər dəqiqəsində istəyirəm prosa təpik vurum uçurdum. Bir dənə faydası odur ki, o xatır düşmənləri yayındırır. Və səyahət başlayır. Yolumuz uzun olacaq və o başa getməliyik, o dağa. Hə, amma o çox vacibdir. Gəlin save edək, saxlayaq yaddaşda. İyi gedək. Nə baş verdi burada? Ooo, o qədər şey baş verib ki. Kim bilir hansını deyirsən? Gedək görək burdan hara. O kim idi? Mən bilmirəm. Nə istəyirdi o bizdən? Biz ki onun üçün heç kimik. Sən onu öldürdün. Mən nə lazımdırsa onu elədim. Öldürməyə cəhd elədim, yəni post. Oy. Sən ölə bilərdin. Məni tək qoyma, yaxşı? Yaxşı. Vay Allah. Qayğı keş ata. Aha, burdan yuxarı çıxmaq olar və ya ağacın üstündən getmək olar, yoxsa yox. Yox, ağacın üstündən getmək olmaz. Sadəcə belə elə-belə mırtaydı o. Yuxarı. Sən əvvəl də insanları öldürürdün. Sən onu bacarırsan. Nəinki insanları, tanrıları öldürə bilirəm. Heyvanları başa düşürəm, draqrıları başa düşürəm, amma insanları... Onlar ki, sağ qalmaq istəyir. Ürəyini bağla. At içivə deməkdir da, at ürəyini, at içivə. Aha, onların nəysə, negativ hisslərini ürəyinə buraxma, deyir. Buraxmasan, hər şey zordur. Yaxşı. Aha! Bu, burada həmişə idi. Qılıncımız, bu balta burada. Hə, deyir, bəlkə yuxarı çıxın. Uyda, bu nə dala, bu nə kəlbətindir burada bu boyda. Aha, harasa çıxmaq, çıx. Bu nədir belə? Aha. Yox, bura çıxmalıyıq. Gəl çıx görüm. Hop, hey, lalalay. Aha, körpü ilə getməyə yer var ancaq, deyir. Körpü ilə amıq nətər gedək. Bu nə dala? Hə, gümüş. Yaxşı, körpü ilə getməyə... Başa düşdüm. Aşağı sala bilərsən? Təpəs... Nəysə, baş... Anasını dağladaram. Əla. Davay, sep aşağı sal. Oğul. Bəli, ata. İpsə. Hər ehtimalı qarşı bunu atım. Kim bilir, lazım olar ya, yox. Hə, yəqin ki, lazımdır. Yəqin ki, o tərəfdən keçir. A, yox, hədə, ora çıxmalıyım, düzdür. Düzdür, düzdür, düzdür. Pardon. Orada vedrə var. Aha, deyir yuxarıda Odinə... Kimsə... Bagam plivat na nix. Ludi ne должны поклоняться монстрам. Qəşəy, Kratosun fəlsəfəsi. Ayda, aşağı düşməliyəm, eləm ondan ötür. Amma yox, onsuz da... Hə, düzdür, düşməliyəm aşağı. Götür, görün bunu. Kratos baba deyir ki... İnsanlar... Tanrı adlandırılan vəhşilərə istahiş eləməməlidirlər. Aha, oradan tullanmalıyım. Yaxşı. Qoy tullanaq. Qoy bir dənə bunun birinci aşağı salaq təzdən. Gedək oradakını götürək. Kratosun belə bir fəlsəfəsi var ki, bütün tanrılar bir poxa yaramır. Və onlar sadəcə insanlar onların vecinə deyirlər, başa düşürsünüz. Və ona görə də onları axmaq varlıqlar adlandırır. Lazımsız vəhşi varlıqlar. Nə bilim, nə deyirlər al ona. Aha, nə götürdüm? Aha, pul. Pul yəqin ki, bizə lazım olacaq. Hələ ki, bilmirəm nəyə lazım olacaq. Amma yəqin ki, lazım olar.
Son aylar belə başa düşürəm ki, mənim lüğətim çox kasıblayıb, çünki bir çox sözü artıq yadıma sala bilmirəm. Yəqin ki, işimlə əlaqədar Azərbaycan dilini az istifadə etdiyim üçündür bu. Yolda gedəcəyik, başqa adam tapacağıq. Bu nə cümləydi, ala? Yolda digər insanlarla üzləşəcəyimi deyir. Qarşımıza çıxacaqmı? Hər cür insanlar. Oğrular, qatillər. Nəysə, arada belə qəribə-qəribə sözlər çıxacaq məndən, təəssüf ki. Ay, yox, düşmə, düşmə, qalx yuxarı. Buradan yuxarı qalxmalıyıq, gəl. Hə, çalışacağım ki, sizin üçün mümkün qədər asan dildə, mümkün qədər lüğətim imkan verdiyi qədər ədəbi dillə tərcüm eləyim. Buna da ola. Buna bax. Əvvəl bütün meşəmizi belə ağaclar qoruyurdu. Ağaclardan ibarət xəttlər. Amma orada görsən, deşik var orada. Sən kəsmisən onu. Она выбрала деревья для своего костра. О, öz anası, bunun arvadı öz tonqalı üçün ağacları əvvəzdən seçib. Və həmin seçilən ağaclar sən demə bunlar imiş. Və bu bunları qoruyan dünyadan. Uşaq deyir başa düşmürəm. Məncə başa düşdüm. Məncə arvadı istəyirdi ki bu burada həyatın sonuna qədər gizlənməsin. Yəni çıxsın dünyaya açılsın. Ona görə də əvvəldən oradakı ağacları seçib ki deşik yaransın, bunlar məcbur burdan rədd olsun, geçsin. Gedək. Gedək, gedək, gedək. Gəl, atırı, gəl. So, bunu götürək, baltanı. Döyüşün ortasında sonra bir də baxıram, balta yoxdur. Hə, indi dağlara qədər nə qədər yol alacaq? Dağlara qədər yol nə qədər vaxt alacaq? Çata biləcəyimi qışa əvvəl? Hədir, soğ çibədə bəsdir də. Aha. Aha, aha. Daha gedək. Aha, əmr verə bilir, ya. Vəhşi meşənin başı. Tapdığımız yeri bu dəqiq olur. Mista! Atsasiu traktorista! Çeliyək. Bunları döşəyək. Aha. Mən bunları belə şey eləm, parçalamaq istəyirəm içdən. Bunlar niyə imkan vermir mənə mən parçalayım? Döşə, döşə, döşə. Aha, deməli Atreyin bir dənə də faydası var. Bizə imkan verir ki, bunları bu şəkildə həyatına son qoyaq. Əmir gözləyirəm. Ha, varmı? Hə, var. Hə. Oo! Belə şey bazarsan əsən. Oğul, özünə ələ al. Düzdür, düşmənlərə baxıb. Aha. Qızıl deməkdir ki, yaxındadırlar. Qırmızı deməkdir ki, vapşi. Bənövşəyi deməkdir ki, Kratosa atəş açırlar. Ah, belə şey də bacarıq. Risk arxaya çönə bilirik. Sağdadırlar, deyir. Kimin sağında? Sənin sağında mənim. Draqor öldü deyir. Yaxşı, məzələnsən. Nə yaxşı dedin, hə? Qəşək. Qəşək. Ox, ox, kayf. Qəşək. Oy, bu əsəbidir. Bu qızıb. Sözün əsl mənasında qızıb. Kim mənə atəş atır orada? Hə, gördüm. Kesinlik. Qaytar görüm, hə. Yox, gözlə. Hə. Biraz da bunları belə yumruqla öldürək. Şak. Qəşək. Fəndə saldıq bunu. Başını ayaqladım demək budur. Aha, bunlar mənə atəş açır orada. Ona görə birinci bunu öldürmək lazımdır. Yadınızda saxlayın. Aha, deməli əllə zərbələr və Atreyin zərbələri bunları daha tez keyləşdirir ki, biz bunları belə bir şey eləyə bilək. Belə deyək, fəndə salaq. Sonlandıraq, qutaraq, nə bilim.
Necə mənada istəyirsən? Necə istəyirsənsə elə deyim. Balta hanı? Qəşəy. Nə oldu deyir, ata kömək elədim. Deyir, kömək eləmək istəyirsənsə fikirlərini yayındır. Gördün, bizi öldürürlər, özünü qurban verir bizi. Nə deyir? Aha. Qəşəy. Tab yox, i, u. Gözdə. Parametrlər yox. Şop, mən bunu açmaq istəyirdim. Hə, bu Q ilə açılır, pardon. Bunu unutmuşdum tamamilə. İdun alması 716 XP-miz var. Nə aça bilirik? Aha. Balta 2. Bu nədir? A, balta 2 olmalıdır ki, bunlar biz hamısını açaq. Bu nədir? Sparta əsəbidir bu arada. Aha, aha, yeni fəndlər aça bilirik, amma çatmır. A, bu lazımdır. Bu bizə lazımdır. Bu, rəqiblərin qoyduğu bloku dağıtmaq üçündür. Və bu şeylər də lazımdır mənə. Bu da lazımdır. Atreyi daha ağıllı edir. Teamworkdur bu. Komanda işi, akrobatika və bu nə də ala, bunun adı nə deyim? Bunun adı nə gedir? Borculuq, nə biləm. Yaxşı. Orada qəşən şey var. Gəl bura. Bu arada uşaqlar, xəritədə nə isə qaçırıramsa, rəylərdə yazın. Bildiyim qədər burada açıq dünyadır. Bir dənə baxım. Hə, açıq dünya kimi bir şeydir. Görürsünüz, burada deşik falan var bəzi yerlərdə. Da burada. Açıq dünya kimi bir şeydir. Yəni, hər zaman qayıdıb burada götürə bilərəm. Ona görə rəylərdə yazın. Seriya davam elədikcə mən... Orada bir dənə də bir şey var. Seriya davam elədikcə mən bunları qayıdım, götürüm, tapım. Bəlkə nəsə fikirdən qaçıb. Gözdən qaçıb. Məsələn, buralarda maraqlı bir şey... Yox, biz buradan gəlmişik elə. Buradan gəldik belə. Qayıtmalıyıq yuxarı. Yuxarı getməmişdən əvvəl bu tərəfə baxaq. Bu tərəfdə nəsə varmı? Hə, var. Burada can var. Başqa nəsə varmı? Yox, başqa heç bir şey yoxdur. Təəssüf ki, bu tərəfdə... Baltamız adı ki, hə. Qəşək. Balta harada olsa bizə qayıdır. Bu zor bir şeydir. Aha, yuxarıda heç nə yoxdur. Burada nəsə şeir var. Oğul. Oğlu oxuya bilir, bu yox. Bu Yunan dilində oxuya bilir. Yotunların məkanı. Yotunların nəhənglərin. Oxuya bilirsən. Hər şey yox. Anam bildiyi dilləri mənə öyrədib. Bir-birinə, belə deyim, qohum dildi deyə, yaxın dildi deyə. Bir ailəyə mənsubdur deyə dillər. Artıq bir-birinə oxşadıb tapa bilirəm də nə deməkdir. Yaxşı. Deməli, bu oyunda ən sevdiyim məqamlardan biri yekən nəhəng ilandır. Yormugand səhv eləmirəmsə və Skandinaviya miflərinə görə dünyanın sonunu başladacaq. Bu nə gəncəli hərəkətlər idi? Gələn kimi, tapan kimi şoşqaladı məni. Sən əllə döymək lazım bildiyim qədər. Davay, şaq, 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 nista. Gəl. Qəşək. İ, vso. Vso, getdik. Gedək. Hə, deyir, yavaş-yavaş at. Hə, nəysə, gəncəllərə burdan salam sadəcə bir zarafat idi. Ciddi qəbul eləməyin. Təbii ki, özüm də gəncəliyəm. Ona görə bu yaxından biləm. Biz tərəfi adətən... Gəncəlləri tanımayan gəncəllər haqqında belə gəncə kriminal şəhər kimi düşünür. Həqiqətən delədi, amma düşündüyü qədər dəhşətli bir şey deyil, şəhər deyil. Və adamlar da çox mehribandı. Nivirəyət, aha, nəsə güc verir bu bizə. Davam elə, iyi. Zəif hücum, runik hücum daşı əldə elədiyiz. Hel toxunuşu.
Aha, deməli bizə belə daşlar var, həmən daşları bura soxa bilirik. Belə soxanda burada nəsə bizə təzə güc verir. Təzə güc deməyim, silahımızı daha yaxşı eləyir. Və biz bunun səviyyəsini qaldıra bilirik. Aha, bu bərkdir, bu zəif. Zəifə bunu soxa bilirik, çünki hələ ki birimiz budur, bir dənə budur. İkinci səviyyə qaldırmaq üçün, ikinci səviyyə qaldırsam daha yaxşı olur. Bu arada bu necə eləyirlər? Q və... Aha, bildim. Qoy bir dənə yoxlayaq. Q və belə. Oho, nətər elədin? Amıq, bu atasını bilmir axı. Atasının yarım tanrı olduğunu... Bilmir, 50%-də belə xalis 50%-də naturalinə tanrı olduğunu bilmir. Aha, gözdə. Gözdə amıq. Xiyar sən əsən. Deyirəm də xiyardır. Gəl, gözdə görmə. Ata, kömək elə. Atan sən ağlasın. Tez ol, yıxılacam dəqiqə. Bərd tutul. Mən bu dəqiqə gəlirəm. Məncə onu götürəcək və atacaq, özü düşəcək. Oy, təxminlərim işləmir. Qaçmağı bıraq. Tələsən təndirə düşər. Təxmin elə demə, təxmin elə bir şeydir. Oy da, zibirlərin arasına düşdük. Yenə Draugr, bunlar tərpənmir. Onlar ölüblər. Yoxsa tam ölüblər. Dəymə də! Oğul, dəyim. Sağdılar. Aha, düşmanın təhlükəsizliyi yandakı rəqəmlə göstərilir. Yaşıldan bənövşəyə qədər deməkdir ki, hə, Kratosa nisbətən nə qədər güclüdürlər. Yadında saxla, dəqiqlik sürətdən daha vacibdir. Orasını düz deyir. World of Tanks oynayan adam kimi deyirəm siz onu. Tələsən tən... O güc yadıma düşdü, hə, onu təzə öyrənmişəm. Arada ləngiyirəm mən də. Zəifdilər hələ ki. Aha. Çoxsuz axı, siz çoxsuz mən tək. Gücüm, hə. Bunu istifadə eləyək, bunu niyə istifadə eləmirik? Bax bunu. Davay, əsəb rejimi. Belə olanda heç nə vecimizə deyil. Hara? Ay da, tez qutarır bu da. Çünki təzəd axı, yəni şey eləməmişik. Sizdir, səndir. Bunu biraz gücləndirmək lazımdır ki, bu daha çox davam eləsin. Belə hələ ki zəif. Aha, iki dənəsi deyir üstümüzdədir. Yaxşı. Bu heyf ki, bir dənəsinə dəyir. Bir dənəsinə dəyir. Qaytaranda da ikinci dəfə dəyir. Qəşəng yox. Mən elə bilirdim, elə eləmir. Sö, bu sonuncudur. Yaxşıdır. Yenə də tələsirsən. Bir dənə də olsa tələsmə. Tələsmə zar. Bunun adını zar qoyacam. Ki, bütün video boyu tələsmə zar deyim. Hamı cringe olsun. Bax. Doyunca bax. Nəyə baxım, amıq? Oxu. O boyda pul verib məktəb oxudurmuşam. Hazırlıqlara göndərmişam. Biri vardı, biri yox idi. Burada nəsə satırdılar, nə? Nəysə, bu xalq hekayələrini... Kimsə divarı qırır. Kimsə divarı qırır. Ayrıca pox qırır da divarı. Yox, bu qırır. Draugr. Oy, bu biraz bərkdir. Nista, da vur da Nista. Tut. Qəşəy, mən idarə edirəm, pardon. Sən demə o hissəsi, aha. Aha, bu deməli bunların zərbələri də hap asınır.
Oy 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 oy, olmaz bela. Ye. Oy oy oy, olmaz bela. Oy, canım çok pis gelir. Aha, belə olmaz axı. Döşə, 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 məzahir, döşə. Olmaz, olmaz. Mən çətinə qoymamışam da yəqin. Belə deyim də, düzdür, bu oyunu sevirəm, amma çətin oynayacaq qədər deyil də. Yəni, çünki, ayda, regular şəkildə gücü də aktiv eləyə bilmirəm. Qəşək. Ha, canı götür, ha. Yox, yox. Canı götür amıq. Belə eləmək olmaz. Aha. Dediyim kimi regular oynamıram. Regular nədir? Ala belə sözümü var. Daimi oyun oynamıram. Yəni imkan və vaxt tapdıqca oynayıram. Ona görə də digər gamerlərin o əlində vərdişlər olur da bir növ. Əl vərdişi, reaksiya vərdişi. O məndə o qədəm də yaxşı deyil hal-hazırda, hamısı paslanıb. Çünki... Aha, yuxarıda keçid var. Nəyəsə, vaxt keçdiysə yəqin ki, düzəldərik. Aha, deyil, yuxarıda keçid var, prosto... Aha, bəy, buradan. Gəl, çıx, görüm. Eşdirsən bunu? O nədir? Görərik. O nədir, ala, nə pis səslənir. Çox qorxulu səslənir özdə. Yeah, oh yeah. Ay da. Heç yaxşı şey deyil bu. Мы пойдём на это жуткое пение. А kimsə mahnı oxuyur. Ay da. Bu qarğanı bilirəm. Bunu tutmaq var. Bunu tutmaq çox böyük problemdir. Çünki baba zındırlıq eləyir, baba belə. Aha, bunu belə də eləmək olmur. Aa, bunu tutmağın yolu oğlunu bunun üstünə göndərməkdir. Yaxşı. Oğlun deyəsən oxları qəribə sehri var. Ona görə də oğlu bunu tuta bilir. Daha doğrusu təpəsindən tutuzdura bilmir. Völvadır. Völva dediyimiz yəqin ki cadu kimi, cadugər kimi bir şeydir. İfritə kimi bir şeydir, amma gördüyünüz kimi ölü ifritə. Gedək, davam eləyək. Buradan belə. Aa, mən başa düşmədim, o insan səni niyə hücum eləyir? Dedim da, heç nə bilmirəm da, bəsdir də. Nəsə, oğul dedim, heç nə bilmirəm. Nəsə, biraz mırtlaşmayaq. Seriozun oyundur. Burada vacib ata-oğul problemləri gedir. Aha, burada fizika var demək, biraz yuxardan. Aha, oğlu oradan atmalıyam, amma atmamışdan əvvəl bir dən buralara baxaq. Nə var burada? Ha, Nista, ha, Nista. Nista la Vista. Nədir o tapdığım? Dəmir tapdım. Daha doğrusu polad. Yumuşaq, nə bilim nə poladı. Sən haradan çıxdın, ala? Olmaz axı belə riski çıxmaq. Ala, bari riski çıxdım, başım partladı. Aha, orada qəşək, aha, aha, orada qəşək. Aaa, qəşək. Qəşək, qəşək, bunu at. Uzaqda bir siz nə görürəm? Bizi yolda nəyimiz uğurlaya bilərlərdir. Nəsə, insanlarla dalaşmağa lazım olsa, sən qırağa çəkilərsən. Ay, al, atası deyir ki, insanlarla dalaşsaq, sən çəkil qırağa, mən öldürəcəm, sən niyə deyirsən? Bu nədir belə? Aa, Sparta gücümü doldurdu. Aha. Bu sandıqlar, məşhur sandıqlardır. 3 dənə
Run deyirlər də yəqin ki buna. Run. Həbə bir dənəsi də oradadır. 3 dənəsini qırmaq lazımdır ki o sandıq açılsın. Bir dənə sandıq orada var, bir dənə qabaqda var. Bir dənə də indi açdıq. Aha, ben öfşəyi nəsə gördüm. Qəşəy, alma. Bir dənə də alma götürsə canımız böyüyür. Qəşəy. Aha, təbii ki bura boy çatmır. Hazırdır. Təbii ki hazırdır, sən yerin hamısı mən eləm. Aç görün burada nə var. Aha, oradan ora tullanmaq çətin məsələdir. Müşkül məsələdir, yaxşı. Oy, nə oy? Oy da, təbii ki oy. Aha, burada yaşıl da var, sarı da var. Deməli, bu nəsə pox bir şey baş verəcək, ha? Ümid edirəm, yox. O, sən mənə qorxudursan. Bəli, ata belə olmalıdır, uşağını qorxun. Ay, sənin! Haradasan? Bir anlıq yayındırdım özümü. Öldürəcəm deyir, bir dənə denən, hə, təpən haqqı öldürəsən. Aha, yekəs də var burada. Burada gücünü işlət. Ha, eyni anda basmaq lazımdır, yaxşı. Bu arada bu Sparta gücü vaxtı bir dənə yaxşı şey var ki, canımız dolur. Sən öl oğraş dedi. Sən öl oğraş dedi bu. Eşitdiniz? Oğraş. Bu arada bu qırmızı işarələr ki çox kömək eləyir. Qəşək. Ay da, yox. Belə eləməyin də, olmaz axı belə eləmək. Bir dənə arvadın səsinə qulaq asın. Arvad arada oğraş deyir. Arvadı birinci belə vurmaq lazımdır. Ki bu cın... Nəysə. Hara gedirsən? Da xəritənin kənarına çıxdın. Day, nə oldu? Qəşək. Bir dənə də can. Yoxsa yox, pul idi, yox pul. Təbii, oy. Bunlar həm ata bilir, həm qılıncla döyüşə bilir, hə? Qəşək. Qəşək. Oy, gec. Dados tez elədim, tələsdim. Burada Kratosun burada səviyyəsi var, yəni... Haa, çətin deyil. Bu elə belə şeylərdir, deyil. Qəşək. Aha, deməli çoxdur. Başa düşürəm, israfçılıqdır, amma... götürsək, götürməsək çox da önəmi yoxdur. Aha. Aha, onu qırmaq lazımdır. Getdi. Vsə, oyun qutardı. Gəl bura görüm. Biraz aşağıdan. Vsə. Bacardıq. Daha doğrusu alındı. Alındırdım. Alındı yox, alındırdım. Oğul. Bu həyatda alındı deməməlisən. Bu həyatda deməlisən alındırdım. Alındırdım. Oğul, mənə kömək lazımdır, oğul. Bura nə tər çıxam? Nəhlə keytana, orada sandıq görəm, mən keçmək istəyirəm ora. Uzaqdan orada, gəl bura görəm. Oradaydı, hələ bu. Nə pox yedim indi? Nə eləmək lazımdır burdan sonra? Burdan çətin tullanam o tərəfə. Tullansam öləcəm. Gəl bura Atrey. Məncə səni bura ata bilərəm. Nista yox, bura gəl.
Yox, burada nəsə eləmək lazımdır. Konkret orada sandıq var, amma necə keçmək lazımdır? Bəlkə Atreyin səviyyəsi çatmır. Bir dənə baxım. Bir dənə baxım, bəlkə Atreyin səviyyəsini qaldıra bilir, ya Atrey öz-özünə tullana bilir. Bir dənə baxaq. Atrey. Bu, yox, bu deyil. Akrobatika, babu. Ayda, atsa çatmır. Zata bunu götürə bilir. Yaxşı, bunu açaq. Bunu açaq, bu faydalı bir şey oxşuyur. Bizə daha çox kömək eləyir Atrey. Nəysə, məqsəd belə başa düşdüm ki, oyunu keçə-keçə oğlunu da qaldırmaq. Səviyyəsini. Oğul daha səviyyəli olsun. Bu arada mənə maraqlıdır. Yarım tanrının oğlu nə olur? Dörddə bir tanrı yoxsa o da yarım tanrı olur. Cavabını bilən varsa rəylərdə yazsın. Yaxşı, vaxt itirməyə, eyb yox. Bir dənə sandıq artıq, bir dənə səysi. Nəfərdə var. Qismət olsa qayıdıb tap. Ah, bax gördünüz. Birini itirdik deyə biri burada çıxdı. Burada nəsə bən öyşəyə bir şey gördüm. Yoxsa mavi. Bu metal. Metal dediyimiz polad. Polad götürdü yenə. Gel götür, qaldır, görüm. Köynə birinci və ikinci hissələrdə yadımda tez-tez basmalısan ki, qalxasan. Fu, bu nə iyidir deyir. Ağzının iyidir, burnuna vur. Davay. Davay. Это скитальцы? А. Гляньте. Быстро разводите костры. А, bunlar şeydir. Bu zibillərin adı nədir? Мясо. Ət? Adam yeyənlər deyil bunlar. Sən öl adam yeyənlərdir. Живыми будем держать, а мясо отрезать. Hadi, tutaq diri-diri az-az kəsək ətini. Ha. Tökülüb sizə. Alın. Ət. Bu oğlu idi, ala. Bayaqdan uşağı öldürməyə çalışıram. Ey, vso. Nə? Aha. Bu da təzə növdü deyəsən. Kölgə döyüşçüsü. Harda ki bu? Ha, bu arxada orada. Gözə kəlləsindən bir dənə tutuzdurum. Aha. Tutuzdurdum. Aha, bunu biraz yandan qoymaq lazımdır. Bu belə. Oy, sən hardan çıxdın ala? Ata, köməklə. Bayaqda... Oy, qəşək. Qəşək, Atrey. Qəşək, ilk adamını öldürdün, təbrik edirəm. Uğurların bol olsun. Oğul. Uşaq dondu qaldı ya, yazıq. Akiş, özünü xilas edirdin. Yekə oğlansan, olan şeydi. Həyatdır da zavr. Bir sən... Kratos belə şeylərə alışmayıb, amma atalıq eləməyə çalışır deyə fikir verin. Ağlama, amıq. Yaxşı olar, həyatdır. Sən öldürməsəydin, o sən öldürərdi. Zakroy svoyu serce. Qəlbini bağla. At içivə. İdiom. Gedək. Nam predstoyit dol. Ah, tökülüb sənə, dirildi sıradı. Ayda. Gözdə burada. Mən həll eləyərəm. Ay. Arada blok yerinə başqa düymə tuturam. Və arada özümlə fokuslar göstərməyə çalışıram. Uff, nə qəşə təpik dəydi başından. Va belə. Oğul döyüşmür, hə? Mən də bayaqdan F-i vururam ki, fikirlərini yayındır bunları. Aha, bu belə. Başını ayaqla, qəşək. Bu arada aşağıda effektlər görürəm. Deməli, bunlarla döyüşəndə nəsə... Oy.
Nəsə negativ effektlər yayılır Kratosun canına. Bu da belə. Digət bala. Onlar qayıtdılar. Onlar qayıtdılar. Hər şey bitdi. Gel gidək. Davay, toparlan onda. Çıxış axtarmalıyıq. Nəsə, Kratos çıxış axtarırkən mən sizlə burada sağollaşım. Aha, ora getməliyik. Nəsə, biz bilirik, Kratos bilir. Siz isə növbəti bölümlərdə biləsiniz.